Bir adam ki, bu yerin adamıdır. Onu bəhbəhlə qaldırırsan yuxarıya, otuzdurursan yuxarı başda. Bir müddətdən sonra onun ayıbı çıxır ki, o yer sənlik deyil. Zahid kimdir? Zahid o kəsdir ki, dünyadan, dünya malından uzaqlaşıb. Əslində qaşın belə bir kəramət əhlidir ki, mehrab ona səcdə eləməyib deyə daşa dönüb. Bütün cəmaət nə edir? Orada səcdə eləyir, ona görə daşa dönməyib. Mehrab özü səcdə eləməyib deyə daşa dönüb. İlki əhli halə çəkmiş zahidi əşki riya. Əşk göz yaşıdır. Riya? Riya ikiyüzlüdür. Yəni ki, riyanla ağlayıb, riya ucbatından gəlib çıxıb yuxarıya. Onun yerdə, yuxarıda yeri yoxdur. Ora eşqlə qalxarlar. Əşki riya ilə. Qaməti xəm birlə bir əhli kəramətdir qaşun. Daş olur əlbəttə gər baş əkməsə mehrab ona. Salam əziz və dəyərli tamaşaçılar. Sizləri Füzuliyə Axund Baxışı verilişinin yeni buraxılışında xoş gördük. Biz dəyərli ustad, şair, dəyərli ruhani, Axund Azərsani ilə yenə bir yerdəyik. Keçən verilişlərdə olduğu kimi Füzuli şeiriyyatında növbəti qəzələ Axundun, Hacının baxışına bir yerdə nəzər yetirəcəyik və yeri gəlmişkən Hacını salamlayaq. Hacı, xoş gəlmişsiniz. Aleykümselam, təşəkkür, Allah razı olsun, çox sağ olun. Hacı, inşallah başlayaq. Başlayaq. Riştədir cismim ki, dövri çərx vermiş tabuna. Mərdumi çeşmim düzər hərdəm duri sirabuna. Sayeyi zülfün şəbistanındadır şəmi ruxun. Necə yetsin qədrilə xurşidi aləm tab ona. Durdi mey tək qərqeyi xunabə gördüm köllümü. Gör nə gəldi başına netdi şərabi nabuna. Qaməti xəm birlə bir əhli kəramətdir qaşun. Daş olur əlbəttə gər baş əkməsə mehrab ona. Çeşmimi əhli nəzər qəsdinə təyin eyləyən nazı qəmzündən mühəyya eyləmiş əsbabına. Tərləmiş rüxsar ilə xublar, tərləmiş rüxsar ilə xublar açarlar könlümü. Gör nə gülşəndir ki, atəşdən verərlər abuna. Sil ki əhli halət çəkmiş zahidi əşki riya. Mis kimi kim simi qədrin buldurur simabuna. Ey Füzuli, qalmamış qovğayı məcnundan əsər, qaliba əfsanəyi eşqün getirmiş xabuna. Riştədir cismim. Riştə ipdir, kəndirdir. Hər hansı bir ip, hər hansı bir kəndir, kəndir biraz o qalınlı olur da, elədir. Fərqi yoxdur, ip özü də elədir. Ona diqqətlə baxsaq, hər bir kəndir, hər bir ip nazik iplərin burulmağından əmələ gəlir. Görmüsünüz, məsəl üçün, ayaqqabı tikənlər mumla ipi neynirlər, belə bir-birinə hörük kimi eləyirlər ki, bu bir möhkəm bir ip əmələ gəlsin də, bəli, kəndir kimi. Mənim cismim o cür kəndirdir ki, o cür cismim kəndir olmağı üçün dövran çərx dövr. Dövr çərxi də ki, fırlanır. O iplər burulur, vermiş tabuna. Tab ki, həmən o düyünlərdir də ki, bir-birinə burulma. Tab yəni burulmuş. Bir riştədir cismim ki, dövri çərx vermiş tabuna. Mənim bədənim bir dənə
kəndirdir, bir dənə ipdir ki, riştə. Ki, dövran fırlandıqca o iplər fırlanıb bir dənə kəndirə çevrilib. Amma mərdumi çeşmim, mərdumun iki mənası var. Mərdumun bir mənası gözün bəbəyidir. Burada o mənada. Mərdumi çeşim deyəndə gözün bəbəyi nədir? Bir də var mərdum cəmaat. Burada mərdumi çeşmim, gözümün bəbəyi düzər hərdəm duri sirabuna. Yəni o göz yaşı ilə sirab olmuş, yetişmiş bir dənə göz yaşı damla, hələ bir dürrüd də bir dənə. İnci. Bəli, dürrü incidir. Gözümün bəbəyi. Onu yetişdirir, o sədəfin içində mirvarı yetişən kimi. Yetişdirir, o yetişkin hala salır və üzümdən ki, axdıqcan o gilə-gilə göz yaşları, bədənim ki, mənim o kəndirdir, ipdir. O incini də nə edirsən? İpə düzürsən də ki, bəli. İndi ya təsbih mi deyək, ya boyunbağı, nədir, hər nədirsə, onun qaşı mənim göz yaşımdır, bədənim də onun neyidir? Kəndiridir, deyir. Riştədir cismim ki, dövri çərx vermiş tabuna, mərdumi çeşmim, gözümün bəbəyi. Düzər hərdəm duri sirab yetişmiş, o sirab o göz yaşından suyu çəkmiş də sirab oldu. Yəni, tam bəhrələnib də ondan. Sayə-i zülfün şəbistanındadır şəmi ruxun. Sənin işıqlı, şam işıqlı da üzün, işıqlı üzün. Hardadır? Zülfüvün qaranlığındadır. Saç qara, zülf, qaranlıq, şəbistan, gecə. O işıqlı üzdə onun şəm kimi onu neyniyib, işıqlandırır. Sayə-i zülfün şəbistanındadır şəmi ruxun. Ruh üzdür, şəm də şəmdir. Necə yetsin qədrlə xurşidi aləm tabuna. O aləmə işıq verən, bu xurşid ki var, xurşid günəş deməkdir, bəli. Xurşid afitab da günəşdir, xurşid də günəşdir, mehr də günəşdir. Hacı, bunların bir fərqi var, yoxsa sadəcə yox, sadəcə o bəhrə, ya qafiyə hansı oturur, o cür nə deyir. Yəni bir simvol daşımır. Bəli, o məsəl üçün ay haqqında olur ki, məsəl üçün hilal deyəndə bir cürdür, məsələn, nazik aya hilal deyərlər. Qaşa işarədir. Və yaxud məsəl üçün qəmər deyərlər, bir də Bədr deyərlər. Bu 7 gündən sonra qəmərdir, 14-də Bədr deyirlər, dolmuş ay. Bu cür fərqi var. Amma günəş afidab fars dilindədir. Şəms ərəb dilindədir. Mehr ərəb dilindədir. Bu formada, səhv eləməsəm, mehr də fars dilindədir. Yəni, bu cür nə? Mehr deyirlər, şəms deyirlər, afitab deyirlər, xurşid deyirlər və xurşid də fars dilindədir. Ona görə deyir ki, sayə-i zülfün şəbistanındadır şəm-i ruxun. Necə geçsin qədr ilə xurşid-i aləm tabuna. Bu üzünün işığına günəş çata bilməz. Bundan əvvəlki beyt, qəzəlim sonuncu beytindəki demişdik, Füzulinin başının üstünə sayə saldı ya. Bu həmən ona oxşar, eynən o mənadır. Dürdüm-ey tək, qarqı-i xunaba gördüm könlümü. Durd sözü, yəni meyin dibinə çökmüş, çöküntü olur ha. Ona xılt deyərlər də. Şərabın dibinə çöküntü çökür. Ona xılt deyərlər, bizdə elə deyirlər. Yəni, Azərbaycanda bu cür işlənilir. Durd isə fars dilində deyirlər. Durd mey, həmən o şərabın çöküntüsünə deyərlər. Onun kimi qərqi xunabə gördüm könlümü. Öz könlümü qana batmış gördüm. O ki, qırmızılıq var onda, ki çökür, orada qırmızılıq daha çox görsənir, qırmızı çöküntü olur. O cürünə könlümü hələ gördüm. Sonra deyir ki, gör nə gəldi başına, etdi şərab-ı nabına. Gör şərab-ı nab onun başına nə oyun getirdi. Burada şərab-ı nabıdan məqsəd məhəbbət camıdır, eşqin camıdır.
könlümü o vəziyyətdə gördüm. Bu da o deməkdir ki, o ilahi eşqin şərabından içən daim məst olur. Qaməti xəmbirlə bir əhli kəramətdir qaşun. Deyir ki, qaməti xəm, əyri qamət, xəm əyridir. Birlə bir, yəni birlə onunla bərabər, birlikdə mənasında. Bir əhli kəramətdir qaşun. Həm qaməti xəm, qaşun ki var, qaşın əyriliyi. Əyriliyindən əlavə kəramət əhlidir. Kəramət nəsə bəxş eləyən, bəxşiş verən, kəramət əhlidir. Daş olur əlbəttə gər, baş əyməsən mehrabına. Kəramət burada nə mənasındadır? O deyir, pir mənimdir, kəramətim bilirəm. Kəramətli ki, bir pir olur ha, ocaq olur ha. Ora qarşı hörmətsizlik eləndə adamın başına bir pis iş gələr. Elədir, elədir. Daş deyir, sənə səcdə eləməyib. Mehrab da üzü qibləyə göstərilən o əyri qaşı oxşayan bir şeydir. Hamı o üzü qibləni göstərdi. O qibləyə baxır, neyniyir? Səcdəyə gəlir. Rüküyə gedir, səcdəyə gedir, elədir. Deyir ki, sənin əslində qaşın belə bir kəramət əhlidir ki, o daş belə səcdə eləməyib, daha doğrusu mehrab ona səcdə eləməyib deyə daşa dönüb. Bütün cəmaat neyniyir? Orada səcdə eləyir, ona görə daşa dönməyib. Mehrab özü səcdə eləməyib deyə daşa dönüb. Bu şairin fantaziyasıdır da, belə ki, qaməti xəmbirlə bir əhli kəramətdir qaşun, daş olur əlbəttə gər, baş əyməsə mehrabına. Çeşmivi əhli nəzər qəsdinə təyin eyləyən, sənin gözüvi, əhli nəzər baxanlara, onun qəsdinə, onların qəsdinə təyin eyləyən ki, xəncərə, qılınca oxşayır da, oxu oxşayır və yaxud oxun yayına oxşayır, hər nədirsə, onların qəsdinə hazırlayıb bu xəncəri. Deyir, çeşmivi əhli nəzər, çeşmidən daha doğrusu gözü, göz ki, qan tökür baxışla, o nöqteyi nəzərdən. Füzulinin bir qəzəli var ya, orada deyir ki, məndə Məcnunla Füzulun aşiqlik istedadı var. Orada deyir ki, nə ola qan tökməkdə mahir olsa çeşmin mərdumi. Gözümün bəbəyi qan tökməkdə mahirdir. Amma ona qan tökdürən əslində onun bir dənə ustadı var ha. O qəmzədir. Qəmzə göz deyil, baxışdır. Göz maddədir, baxış mənəviyyatdır. O sərt baxışların da qan tökən. Nə ola qan tökməkdə mahir olsa, usta olsa, çeşmin mərdumi, gözümün bəbəyi, nütfə-i qabil durur, qəmzün kimi ustadı var. Habili öldürən Qabilin nəslindən də, onun nütfəsindən əmələ gələn qəmzə kimi bir ustadı var, deyir o. Deyir ki, çeşmivi əhli nəzər qəsdinə təyin eyləyən, nazı qəmzündən mühəyya eyləmiş əsbabına. Əsbab səbəbin cəmidir, səbəblər. Və həmçinin də o şeyə deyərlər də, o öldürücü alətlər filan, o səbəblər hər nədirsə, sənin nazı qəmzündən ona o səbəbləri düzəldib. Kim ki təyin eləyib sənin gözünü ki, qatil olsun, əhlin nəzərə kimə ki nəzər salsa, kim nəzər salsa, onun qəsdinə hazırlayan sənin gözlərin üçün nazla, qəmzündən bütün silahlar, avadanlıqları o cürünə hazırlayıb. Tərləmiş rüxsar ilə xublar açarlar könlümü. Xublər, yəni gözəllər. Xublərdən məqsəd gözəl. Tərləmiş rüxsar ki, tər ki gəlir üzə, rüxsar üzdür. Tər üzə gələndə neydən gəlir? İstilikdən. Tər insana istilikdən gəlir. Deyir, onlar mənim könlümü açarlar. Niyə könlün açılır sənin? Xeyr ola. Əvvəla, burada bir üzü gülşənə bənzədir. Gör nə gülşəndir ki, atəşdən verərlər abuna. Atəş istilikdir, düzdür? Gör necə atəş istilikdir ki, oddan su verirlər gülşənə. Gülşən bunun üzüdür. Təri, su... Tər isə gəlir istilikdən. Atəşdən su. Mənim könlüm açılır, su həmişə
gül çiçək açdırar da, su gölü lilləndirər, bağçanı gülləndirər. Baxsa ki, gül açır, mənim də könlüm açır. Könlüm açır. Neydən könlün açır? Sənin o üzün ki tərliylə, tərləməkdən məqsəd istiliyi, daha doğrusu səbəb istiliyidir. İstiliyin səbəbindən tərləyirsən. Üzündə tər olduqca üzün də bir gülşəndir. Necə bu deyir, təəccüblü bir şeydir ki, atəşdən verərlər abuna. Ab nədir? Su. Ona deyir, tərləmiş rüxsar ilə xublar, yəni gözəllər, açarlar könlümü. Gör nə gülşəndir ki, atəşdən verərlər abuna. O deyir ki, silki əhli halə, əhli halın yoluna. Silk, yəni yol. Silki əhli halə, hal əhlinin yoluna çəkmiş kimi zahidi. Zahid kimdir? Zahid o kəsdir ki, dünyadan, dünya malından uzaqlaşıb. Yəni şəriət əhli. Bayaq təbəqələr dedik ya, şəriətdən təriqətə, təriqətdən mərifətə. Birinci mərhələ. Birinci mərtəbənin adamları. Silki əhli halə çəkmiş zahidi əşki riya. Əşk göz yaşıdır. Riya? Riya 200-lüdür. Yəni ki, riyanla ağlayıb, riya ucbatından gəlib çıxıb yuxarıya. Onun yuxarıda yeri yoxdur. Ora eşqlə qalxarlar. Əşki riya ilə yox. Həqiqətən qalx. Bir adam ki, düzgün yerində oturmayanda hələ olur da. Bir adam ki, o yerin adamıdır. Onu bəhbəhlə qaldırırsan yuxarıya, otuzdurursan yuxarı başda. Bir müddətdən sonra onun ayıbı çıxır ki, o yer sənlik deyildi. Oralar öz. Bəli, həmən məsələdir ki, necə ki, misal getirir. Mis, bildiyimiz misdir. Sim nədir? Gümüşdür. Simab isə civədir. Deyir, silki əhli halə çəkmiş zahidi əşkiriya, mis kimi ki, simi qədrin buldurur simabuna. Elə bil, misin üstünə gümüş civə çəkəndə gümüşə oxşayır. Amma bir müddətdən sonra rəngi qaralır da, tezdən o rəng çıxır üzə, bilinir ki, nə deyil bu, gümüş deyilmiş. O riyanla göz yaşı töküb gəlib aşıqların arasında oturmaqla. Misin üstünə civə çəkmişsən. Hələ bil ki, misin üstünə civə çəkib gümüş adı ilə otuzdurmuşsan onu, geçdəz onun içi üzə çıxacaq. Silki əhli halə çəkmiş zahidi əşkiriya, mis kimi ki, simi qədrin buldurur simabuna. Ey Füzuli, qalmamış qovğayı Məcnundan əsər. Məcnunun qovğası, qovğa bilirsiniz də, yəni qovğa məcazi mənada onun əfsanəsi. Qovğa amma davad meydi. Deyir, ey Füzuli, qalmamış qovğayı Məcnundan əsər. Onun sərsöhbətindən, hayküyündən bir xəbər yoxdur. Niyə? Qaliba, əfsaneyi eşqün getirmiş xabına. Xab yuxudur. Yəni, sənin eşqüvün əfsanəsi onu yatızdırıb da, ondan danışan yoxdur. Hamı sənin eşqündən danışır. Bu qədər. Təşəkkür edirik, Hacı. Bu da növbəti veriliş. Bu da əvvəlki verilişlərimiz kimi çox maraqlı, çox gözəl keçdi. Əminəm, xiridarlar da, söz əhli də böyük bir zövq alacaq. Sizə təşəkkür edirik, minnətdarıq. Allah sizinlə müvzi daha da bərəkətli etsin, bu xalqa sizi çox görməsin. Hələlik, həmişə dediyim kimi, hələlik sağollaşıram sizinlə. Gələn görüşlərdə görüşmək ümidi ilə. Əziz və dəyərli tamaşaçılar, sağ olun.